TRT'nin baş direktoru İbrahim Eren Anadolu Agentliyi tərəfindən təşkil edilən ilin fotosu səs verməsinə qatılıb. O, jurnalistlər və fotomuxbirlər tərəfindən ölkə daxilində və xaricdə çəkilən xəbərləri, həyat və idman kateqoriyasındakı şəkilləri incəliyib. Eren xəbər kateqoriyasında Onur Çoban tərəfindən çəkilən Gəncədə bacısı qızına vida başlıqlı fotonu qalib seçib. Qeyd edək ki, fotoda 17 oktyabrda Gəncə terrorunda 10 aylıq bacısı qızı Narini itirən və onun kəfənə bükülmüş cəsədini qucağında saxlayan Teymur Əsgərov yer alıb.